Allahümmə səlli alə Muhammedin və ali Muhammed. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil aləmin və səlatu və səlamu alə seyyidina və nəbiyyina Əbil Qasimil Mustafa Muhammed. Allahümmə səlli alə Muhammed və ali Muhammed. Və alə alihi tayyibin, tahirin, muntəcəbin, el-hudatil mahdiyin, el-ma'sumin, siyyəmə əmiril müminin və habibətihi Fatimətəz Zəhra və el-Hasan və el-Hüseyn, seyyidəy şəbəbi əhlil cənnə və Ali ibn el-Hüseyn və Muhammed ibn Ali və Cəfər ibn Muhammed və Musa ibn Cəfər və Ali ibn Musa və Muhammed ibn Ali və Ali ibn Muhammed və el-Hasan ibn Ali və el-Xalafil qaimil mahdi. Allahümmə səlli alə Muhammed. Sələvatükə aleyhi məcməyin və səllə alə əimmətil muslimin və humatil mustadafin və hudatil müminin. Usikum ibadəllah bi təqvallah. Əvvəl özümü, sonra siz əzizləri təqvaya dəvət edirəm, ilahi təqvaya dəvət edirəm. Allah Teala buyurur Qur'an-ı Kerimdə ki, Yə eyyuhəlləzinə əmənu istəinu bis səbir və sələ innəllaha məəs sabirin. Səbir haqqında bir kəlmə istəyirəm danışaq. Çünki birinci xütbədə də ona işarə elədim. İcazə versəyiniz, bir-iki kəlmədə səbir haqqında ki, bugün bizə çox hava su qədər lazımdır, onun haqqında danışaq. Bəzi insanlar belə təsəvvür edirlər ki, səbir deyəndə, yəni bədbəxtliklərə dözmək, zülmə boyun əymək, zillətə boyun əyməyə deyirlər səbir. Yox, elə deyil. Yəni nəyəsə dözməyə səbir demirlər. Buna səbir demirlər. Səbir əksinə o deməkdir ki, yəni çətinliklər qarşısında möhkəm olmaq, çətinliklər qarşısında iradəli olmaq, çətinliklər qarşısında dəyanətli olmaq. Buna deyirlər səbir. Yoxsa ki, səbir o demək deyir ki, elə əzləsən, səbir o demək deyir ki, elə sən susasan, səbir o demək deyir ki, elə sən məsələn, nəyəsə hansısa bir acıya dözəsən, yox. Düzdür, səbir sözünü, bunu bir dəfə demişəm sizə, səbir sözünün lüğətdə mənası Ərəbistan çölündə bir bitki var. O bitki son dərəcə acı bir bitkidir. Son dərəcə acı bitkidir. Hətta dəvələr belə onun yanından gəlib keçirlər, ondan yemirlər. O qədər acı bir bitkidir. O bitkinin adı sabirdir. Və bugün bizim dediyimiz o səbir də o qədər ağırdır ki, çətindir ki, səbir eləmək, o bitkinin adını veriblər, yəni acıdır. Çətindir səbir eləmək. Yəni, möhkəm olmaq çətindir. Nəinki dözməyə, dözmək başqa bir şeydir. Acıya dözmək, nə eləmək, bu başqa bir şeydir. Əxlaq, əksər əxlaq ustadları bu səbri üç hissəyə bölürlər. Deyirlər ki, səbir ya itaətin müqabilindədir. Allaha itaətin, ibadətin müqabilində səbir eləməkdir. Yəni, bu çətinliklərə gərək möhkəm olasan, tez təslim olmayasan, tez yorulmayasan ibadətdə. İkinci növ səbri deyirlər ki, günah müqabilində olunan səbirdir. Yəni, bəzən insanın şəhvət hissləri, insanın ehtiras hissləri tüğyan edir, sən deyir, möhkəm ol, dayanaqlı ol, getmə o günaha. Səbirli ol, yəni bu mənada. Üçüncü növ səbri də ki, Allah hər kəsdən uzaq eləsin, müsibət qarşısında olan səbirdir. Müsibət. Yəni, hansısa bir acı hadisə baş verəndə, hüzünlü, kədərli bir, inkinsə bir əzizin itirəndə buyururlar ki, özvü itirmə. Özvü itirmə, ruh düşkünlüyünə tutulma. Buna deyirlər səbir. Qur'an-ı Kerimdə bilirsiniz nə qədər səbir haqqında ayələrimiz var. Az mövzu olar ki, Quranda səbir qədər ona işarə elənsin. 70-ə, məncə 70-ə yaxın səbir haqqında Qur'an-ı Kerimdə ayə var. 70-ə yaxın ki, onun elə 10 ayəsi İslam peyğəmbərinə həsr olunur. Həmişə də harda Allah Teala səbir haqqında danışırsa, səbirli olun, səbirli olun, dalıca mütləq deyir ki, səbirlərə müjdə verəcəyi, səbirlərə böyük mükafat verəcəyi. Baxın, Zümər surəsinin 10-cu ayəsində Allah Teala buyurur ki, İnnəmə yuvaffə sabirun əcrahun bi qayri hesab. Yalnız səbir edənlərə bizim saysız-hesabsız, bir qeyri-hesab, saysız-hesabsız mükafatımız var yalnız səbir eləyənlərə. Yəni, kim bu dünyada səbir elədirsə, ahirətdə mütləq onun saysız-hesabsız mükafatı var. Bunu Allah Teala buyurur. Əslində, səbrin özünə məxsus bir xüsusiyyəti də var ki, başqa
əməllərdə yoxdur o xüsusiyyət. Biz insana aid nə qədər fəzilətlər sayırlar. Buyururlar ki, bütün bu fəzilətlərin başında duran səbirdir. Nə qədər fəzilətin olur olsun, bunların hamısının başında duran səbirdir. Sanki elmlə əməli müqayisə edirlər. Deyir, bir nəfərin sonsuz elmi var, amma əməli yoxdur. Alimi bi əməl, misli zəmburi bi əsələs. Sədi deyir, əməlsiz alim bal-bal verməyən arıya bənzər. Buna bənzədilər. Allah bizim imamlarımıza rəhmət eləsin. Çox gözəl kəlamlar buyurublar bizim üçün. Ələl-xüsus da Nəhcül Bəlağəni bizim üçün toplayana Allah rəhmət eləsin ki, bu günlərim o Nəhcül Bəlağəni bizim əlimizə veriblər. Nəhcül Bəlağədə Həzrət Əleyhissalamın çox gözəl bir kəlamı var. Kəlamat-ı qisar bölməsindədir. Səbir haqqında. Buyurur, və aleykum bis səbir. Səbirli olun. Sizə səbri tövsiyə edirəm. Niyə ya Ali? Fə innə səbrə minəl imani kərrəsi minəl cəsəd. Mən o öz sözlərimlə deyim. Buyurur ki, başsız bədən görmüsünüz? Elə başsız bədən ola bilərmi? Başsız bədən nəyə lazımdır ki? Bədəni idarə edən elə başdır da. Yəni, baş olmasa, o bədən heç nəyə dəymir. Yəni, bədən yoxdur. Həzrət Əl-Sələm buyurur ki, səbirlə iman da belədir. İman var, amma səbir yoxdursa, o başsız bədənə bənziyir. İman var, yaxşı imanlıdır filan kəs, amma səbir yoxdur. Səbir yoxdursa, elə bir bədən var, baş yoxdur. Yəni, heç bir dərdə dəymir. Hər şeyin başında səbir dayanır. İslam dinimizdə ən uca məqamlı səbir bilirsiniz, hamısı səbirdir. Bayaq dediyim o üç növ səbir ki var, ha. Onları mərhələliyiblər. Birinci dərəcəli səbir budur, ikinci dərəcəli səbir budur, üçüncü dərəcəli səbir budur. Buyururlar ki, bu üç səbirin başında dayanan günah qarşısında olunan səbirdir. Yəni, ən ali səbir günah qarşısında olan səbirdir ki, bir şərait yaranıb günah üçün, zəminə yaranıb günah üçün, amma sən dəyanətlisən, sən möhkəmsən, iradəlisən, onu eləmirsən. Eləsən, heç kim bilməyəcək, ha? Söz yox, Allah bilir. Qardaş gözünə işarə eləyir, deyirəm, yox, mən burada deyirəm. Heç kim bilməyəcək. Otaqdasan, evdəsən, elə bir yerdəsən, heç kim görməyəcək. Amma iradəli olacaqsan, Allaha xatir ki, məni hə, Allah görür, eləməyəcəksən, ən böyük səbir budur. Dalıcan buyururlar ki, İkinci növbədə, yəni ikinci dərəcəli səbir müsibət qarşısında olan səbirdir. Müsibət qarşısında olan səbirdir. Hətta Allah Taala buyurur ki, Bəqərə surəsinin 156-cı ayəsində Əlləzinə izə əsabətxum musibətun qalu İnna lilləh və innə iləyhi raciun. O kəslər ki, başlarına bir müsibət gəldiyi zaman desinlər ki, biz Allahınıq, Allahdan gəlmişik, Allah tərəfindənik və Allaha da dönəcək. Bunu da hər bir üz bilirsiniz. Bu ayəni bilməyən yoxdur. Ən azından cənazə namazlarına gedəndə, cənazədə iştirak eləyəndə ruhanilərin dilindən eşitmişsiniz bu söz. Çünki başlayanda söhbətlərini, ayələrini bu ayəndən başlayırlar. Ya deyirlər, kullu nəfsun, ya o ayəni deyirlər, ya da bu ayəni deyirlər, innə lillah ayəsini deyirlər. Orada bir nüans var. İnna lillah və innə iləhi raciun. Hər bir kəs Allahdandır. Hər kəs Allahdandır. Bu nə deməkdir? Hər kəs Allahdandır. Allah burada nə demək istəyir? Burada nə isə bizə öyrətmək istəyir? İnna lillah. Hər bir kəs Allahdan gəlib. Nə isə bizə izah eləmək istəyir? Nədir o? O da budur ki, Allah bizə demək istəyir ki, nemətlərin məhvi olmasına narahat olmayın. Əbədə sənin əlünə yox ha. Nemət ki, Allah verdi, onu səndən təzdən alacaq, bundan narahat olmayın. Çünki bütün aləm, hər bir şey, bütün nemətlər, hətta biz özümüz belə Allaha məxsusuq. Allaha aidik, Allahınıq. Bir gün əta eləyər, bir gün geri alar. Əta eləyəndə də məsləhət üzündən idi, geri alanda da məsləhət üzündən idi. Əta eləyəndə də bizim xeyrimizə idi, geri alanda da bizim xeyrimizə idi. Baxın, zəlzələlər olur, ha? Bəzən ateistlər irad edirlər müsəlmanlara. Ki, deyirsiniz, Allah var filan, nə bilim, Allahın ədaləti nə? Bəs bu zəlzələdə olur, minlərlə bir də görsən, insan birdən məhv oldu.
Yaxşı deyirsiniz ki, insanların günahına görə zəlzələ gəldi, ateistlər bizə irad edirlər. Zəlzələ gəldi, insanlar məhv oldu. Bəs bu körpə uşağın da günahı var idi. Hani Allahın ədaləti? Allahın ədaləti hani? İrad edirlər bizə. Ki, uşaq orada, körpə uşaq, məsum uşaq ölübsə, heç bir günahı yoxdur ki onun. Deməli, Allah deyilən bir şey yox ki, deməli, əgər varsa ədalətsizdir gözdən salmaq üçün. Əgər varsa ədalətsizdir. Amma bilmirlər ki, Allah nə eləyir elə ədaləti ilə eləyir. Zəlzələdə elə məhv olan minlərlə insan Allahın ədalətidir. Elə bu Allahın ədalətidir özü. Biz onu dərk eləmirik. Biz onu bu savadsız zehnimizlə, bu məhdud ağlımızla onu dərk eləyə bilmirik. Bir gün Allahdan gəlmişik, bir gündə Allaha dönəcəyik. Bax, burada bu aləmdə ki var, burada da Allah demək istəyir ki, bax, bura bu aləm ki var, əbədi bir aləm deyil, ha, inna lillah, yəni bura əbədi deyir, ha, səhə göndərəm ora, amma təzdən qaytaracam. Sən məndən getmirsən, mənə də qaydacaqsan. Bu dünyanı alimlər buyururlar ki, hədislərimiz və hətta ayələrimiz buyurur ki, bu aləm bizim üçün təkamülə çatmaq üçün bir vasitədir. Bax, bu aləm təkamülə çatmaq üçün bir vasitədir. Bizim ali, Allah bizi ali məqsəd üçün yaradıb. Yaratmayıb ki, gələk, oturaq, yiyək, içək, gedək, gələk cümə namazında oturaq, hamı mürcü döysün. Bunun üçün yaratmayıb bizi. Bu da yaradıb ki, gələk, oturaq, qulaq asaq, əməl eləyək, təkamülə çataq. Məqsəd budur. Allah bizi ali məqsəd üçün yaradıb. Elə bil ki, oturmuşsan burdan avtomobilə, Moskvaya gedirsən. Moskvaya getmək üçün sənə avtomobil lazımdır ki, təyyarə lazımdır, bir vasitə lazımdır ki, səni burdan ora aparsın, səni hədəfə çatdırsın. Allah bizi hədəflə yaradıb ki, ali hədəfdir, ki, təkamülə çatdırmaq üçün. O da bu aləmdir, müvəqqəti bir aləm. Gəlmirsən, bu nəqliyyat vasitəsindən istifadə elə aparacam səni. Amma təkamülə çat. Vay o gündən ki, gələsən təkamülə çatmayasan. Gələsən elə yerində sahib gedəsən, gələsən dayda, batasan bataqlığa qaydasan. Vay o gündən. Elə bir ki, biri oturub nəqliyyat vasitəsinə gedir məsələn Bakıya, amma gedib salamat çıxa bilmir ora. Gedib salamat çıxa bilmir. Ya onun meydan aparıb çatdırırlar ora, ya da gedib çatanda sınıq sökük vəziyyətdə gedib çatır ora. Vay o gündən ki, biz təkamüllə qayıtmayalım. Çünki bura gəlməyimizin səbəbi təkamüldür. Bax, bu yer aləminə, bu dünyaya, bu aləmə gəlməyimizin səbəbi təkamüldür. Bu bir nəqliyyat vasitəsidir. Ondan düzgün istifadə eləmək lazımdır. Və nəhayət buyurur ki, deməli 156-cı ayədə dedi ki, Bəqərə surəsi 156-da dedi ki, İnna lillah və inna ilahi racun. Siz Allahdan sus, müsibət üz verəndə denən. Allahdan sus, Allaha da dönəcəksiniz. 157-ci ayədə, Bəqərə 157-ci ayədə buyurur ki, Ulayka aleyhim salavatu min rabbihim və rəhmə. Onları Rəbbi tərəfindən bağışlanmaq və rəhmət gözləyir. Kimlər ki, dedi, inna ilahi və inna ilahi racun, inna lillah və inna ilahi racun, hər bir kəs al, amma bunu dərk eləyər, ha, elə belə dilin altında yox. Yaşayaraq bunu desə, dərk eləyərək bunu desə, Allah Taala buyurur ki, onları böyük bir rəhmət gözləyir. Onlar doğru yolda olanlardır. O kəslər doğru yolda olanlardır. Bunlar hamısı bizim üçün bir imtihandır. Belə bir sual verim sizə. Allah bizdən imtihan götürür, bəli. Bəs nə üçün Allah bizi imtihan eləyir? Niyə görə? Nə səbəb var, nə lüzum var Allah bizi imtihan eləməyə? İndi bu sualın sizdən cavabını verəsən, növbəti sual zeyhnivə gəlir. İmtihan nə deməkdir? İkinci sual zeyhnivə gəlir. İmtihan bəyəm o deməkdir ki, hansısa bir həqiqəti məlum olmayan, mübhəm, məchul bir şeyi araşdırmağa, ortaya çıxartmağa deyirlər imtihan. Bəyəm Allah bilmir, biz kimik? Yeri göyü yaradan Allah, bütün aləmi yaradan Allah, bəşəriyyəti yaradan Allah, bütün sirlərdən agah olan Allah bilmir mən kiməm, nə lüzumu var məni imtihan eləməyə? Nəyə görə Allah məni imtihan eləyir? İnşallah Allah qoysa, Allah möhlət versə, gələn həftə Allah ömür versə, sağ qalsam, buralarda olsaq, gələn həftə deyərik ki, Allah bizi niyə imtihan eləyir? Allaha ant verək izzətinə, cəlalına, Allaha ant verək öz birdi birliyinə, Allaha ant verək bu əziz günə, Allaha ant verək İmam Hüseyn əleyhissalamın Allah dərgahında olan məqam və mərtəbətinə. Allah müsəlmanları izzətli qərar ver. Amin. Allah dünya müsəlmanlarını bir bayraq altında cəm elə. Amin. Allah sən özün bizim bu vəhdətimizi pozanların vəhdətin poz. Amin.
Allah kimlər ki istəyirlər ki müsəlmanları əssinlər, kimlər ki istəyirlər müsəlmanların vəhdətini dağırsın, Allah öz zülümlərini, öz şərlərini özlərinə qaytar. Allah bizim bu cəmimizdə bir-biri ilə mehriban elə. Allah bizim bu cəmimizin də nə hacəti varsa bərabərdə bir xeyr elə inşallah. Allah inşallah İmam Zaman ağanın zuhuruna təcil qərar ver. İmam Zaman ağanın salamatlığına, o ağanın zuhurunun təcilinə, dualarımızın qəbulü üçün ucalığı 3 dəfə zəlavat zikr eləyək. Bismillahirrahmanirrahim. Allahu ehad. Allahu samad. Lam yalid ve lem yulid. Allahumma salli ala Muhammed.